Tədbirdə çıxış edənlər bugün dünyada sağlamlıq imkanları məhdud insanların, xüsusilə az yaşlıların, həmçinin sosial təhlükəli vəziyyətdə olan yetkinlik yaşına çatmayanların ictimai həyatda, o cümlədən ailə qurarkən, təhsil alarkən, fiziki cəhətdən sağlam insanlarla bərabər səviyyədə fəallıq göstərə bilmələri üçün həyata keçirilən tədbirlərdən danışdılar. Bu baxımdan respublikamızda çətin həyat şəraitində olan uşaqların, yaşlıların sosial kimsəsizliyinin profilaktikası və onların dövlət qayğısı ilə tam əhatə olunması, çətin həyat şəraitində olan ailələrin sosial xidmət çıxışının təmin edilməsi məqsədilə həyata keçirilən tədbirlər yüksək qiymətləndirildi. Tədbir boyu fiziki və əqli cəhətdən əlil insanlara xidmət vasitələrində uyğunlaşdırılmış şəraitin yaradılması üsulları və yollarının əks olunduğu maarifləndirici fotoslayd nümayiş olundu. Qarşılıqlı fikir mübadiləsi şəraitində keçən dəyərli masanın sonunda iştirakçıları maraqlandıran suallar ətraflı cavablandırıldı. Elnur Ələkbərov, Elviz Nəsirli, Lənkəran.